Neyse bize firmenin iki feilimiz von feildir ve üçüncü grup feildir. Üçüncü grup feil istifade olunur. Özünden sonra to mester hissəciyidir feillə. Ve bilmeye lazımdır ki, mürəkkəb tamamlığın feili hissəsi şəxsə görə değişmez, zamana görə değişmez. Ve üçüncü grup feil to ile işlenir deyə ing veya v1 formasında istifadə edə bilməliyik. Ona göre doğru cevap olacak to enter. Müəllim bütün tələbələrinin üniversitə daxil olmağını istəyir.